Bismillahirrahmanirrahim. Allah'ın salamı, rəhməti və bərəkəti üzərinizə olsun. Gördüyünüz kimi növbəti bağlamamız gəlir, çıxır. İndi sizin iştirakınızla bağlamana açaq. Burada qadın çantası olmalıdır. ...22 günə gəldi, çıxdı. Bu yaxın vaxtdır, yəni tez gəlir. Azərbaycana olan məsafəni post müddətin nəzərə alsaq, 22 gün yaxşı gəldi çatıb. Yaxşı da qablaşdırılıb, görək içərisində vəziyyət nəsərdir. Bizim bu vaxta qədər ağ rəngli, bütöv, təmiz, büsbütün ağ rəngli çantamız olmamışdı və bu da birinci ağ çantadır ki, qəbul edirik. Çox gözəl dizaynı var, yan tərəflərinin görünüşü. Yəqin ki, bu düymə açılsa, biraz da elinənə bilər. İki tərəfdən də bağa malikdir. Bu qeyri-adi çantaya oxşuyur. Bu onlar haqqında məlumat. Axır ki, hər dəfə zarafat eləyirdim, bu dəfə gerçək oldu. İçərisində 1 yuan pul, orijinal olub olmadığı. Bir dəqiqə. Hər nə desə, bu onların rəmzidir. Bu da Çindən asmaq üçün bağı. Bu dediyim kimi onlar haqqında məlumat göstərirlər ki, xahiş edirlər ki, 5 ulduz qeyd eləyək hər 3 varianta. Və çantanın içəsi, burada birinci dəfədir buna rast gəlirəm ki, çantanın içərisində hava yastığı, çantanın içərisində hava yastığı qoyublar ki, çanta yolda əzilməsin. Budur gördüyünüz bu hava yastığı. Çantanın içəri tərəfində 2 ədəd cibi, kiçik cibi var. Ortada bir ara kəsmə, həmçinin bu ara kəsmənin özündə zamoklu cibi vardı. Gördüyünüz kimi zamok da yaxşı işləyir. Bu tərəfdə də eyni ilə zamoklu cibi vardı. Bəli, yəqin ki, ön üstə bura tətbiq olunar, çünki bu tərəfdə cib daha çoxdur. Bağlananda da bir tərəf bağlandı, bu da ikinci tərəf. Lazım oldu, aç götür. Elə bir ki, üzərində iki çanta daşımış olursan. Bəli, dizaynı da ki, yüngüldür, keyfiyyətli materiala oxşuyur. Dizaynı da çox gözəldir.
bəyənilməsi çantadır. Bəli. Yəqin ki, bunu məndən xahiş edən adam alanda baxar, bəyənər. Siz də bəyəndinizsə çantanı, videonu bəyəndim işarəsini vura bilərsiniz. Həmçinin abunə yazılmamışsınızsa, digər videolarımız barəsində xəbərdar olmaq istəyirsinizsə, abunə yazıla bilərsiniz. Sağ olun, Allah amanında.